Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Təxminən 10 gün əvvəl Xankəndindəki separatçıların başçısı Araik Arturyan görüşlər keçirmək üçün Rusiyaya gedib. Oxu24.com Telegraf.com'a istinadən bildirir ki, bu barədə Ermənistanın Raprak qəzeti məlumat yayıb. Nəşr qeyd edir ki, Arturyanın səfərdə məqsədi Rusiyanın Qarabağ məsələsi ilə bağlı son mövqeyini öyrənmək olub. Mənbə baş separatçının artıq Xankəndində olduğunu 3-4 gün əvvəl qayıtdığını da bildirib. Arturyanın ardınca separatçı rejimin dövlət naziri Ruben Vardanyan da Moskvaya gedib. Onun indi də Rusiyanın paytaxtında olduğu deyilir. Vardanyanın qayıdıb-qayıtmayacağı haqda heç nə bildirilməyib. Separatçıların Rusiya sülhməramlarının avtomobillərində gizlənərək Xankəndindən çıxardıqları güman edilir.